həftənin ən çox müzakirə olunan mövzusu Las Vegas'da UFC turniri çərçivəsində keçirilən döyüşdə Dağıstanlı döyüşçü Həbib Nurməhəmmədovun İrland həmkarı Conor McGregor'a qalib gəlməsi olub. İstər mediada, istərsə də sosial şəbəkədə Həbibin fotoları paylaşılaraq ona təriflər yazılıb. Xüsusi diqqət çəkən məqam isə hər kəslə foto çəkdirməsi ilə məşhur olan teleaparıcı Hacunranın ilmancı ilə fotosunu bölüşməsi olub. Sosial şəbəkə istifadəçiləri teleaparıcının Həbiblə belə fotosu olmasını müzakirə ediblər. Hətta məsələyə yumorla yanaşanlar da azalmayıb. Məsələ ilə bağlı Musavat.com saytına danışan teleaparıcı sözü gedən fotonun müzakirə olunacağını düşünmədiyini deyib. Bir fotonun bu qədər müzakirə olunacağını düşünməmişdim. Mən insanlara qarşı humanistəm. Kim mənimlə foto çəkdirmək istəyirsə, razılaşıram. Bezmirəm, bu mənim hobbimdir. Həbiblə bir tədbirdə rastlaşdıq. Onlar bir neçə nəfər idilər, bizi tanış etdilər, istədiyi foto çəkdirdik. Tanış etməsəydilər də, məni tanıyırdı. Sosial şəbəkədə yazılanlara isə əhəmiyyət vermirəm. Burada pis heç nə yoxdur, tarixdir. Hər anın tarixçəsi var. Görürsüz, Həbiblə foto paylaşdım, qalib oldu.